Bakı-Qazax magistralının Yevlax rayon ərazisindən keçən hissəsində 7 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. Sərnişin daşıyan Mercedes Vito markalı mikroavtobus hərəkətdə olan zaman öncə Gazel markalı kiçik tutumlu yük maşınına çırpılıb, daha sonra idarə etmədən çıxaraq yol kənarına aşıb. Nəticədə mikroavtobusda olan 7 nəfər xəsarət alıb. Onlar xəstəxanaya yerləşdiriliblər. İkisinin vəziyyəti ağır, digərlərinin isə orta ağır və kafi qiymətləndirilir. Hadisə zamanı xəsarət alanların şəxsiyyəti müəyyənləşib. Belə ki, qəza nəticəsində Quliyeva Maygül, Quliyeva Şəhla, Quliyeva Sevgi, Quliyev Məqsəd, Qasımov Nurlan, Qasımova İnci, Qəhrəmanova Həvva, Əhmədov Misir, Əskərov Xəyal müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdiriliblər. Qeyd edək ki, qəzaya düşənlər Bakıdan toydan qayıdaraq Tovuza gedirlərmiş.